Burada kaldıralım, bir parça bırak taraf biraz kabağa da geçmeye lazımdır. Beş yumundan kabağ, bayramın Sərdar Sərayoğlu, atam için düşüb dənizdə, balıq olunda, balıqçı işləyirdi. Beş gündə atamdan heç bir xəbər tapa bilmirəm. Fövqəladə əməkdaşları gəlirlər, axtarırlar, amma axtarış, necə deyim, tam təşkilatdan olmalıdır. Yəni, bir lotqa ilə gəlib orada axtarış çox çətin olur, ərazi böyükdür, yəni şərait də onu vermir. 6-7 gün bundan qabaq əlaqə saxlamışdıq. Demiş ki, yəni, hər şey yaxşıdır, işləyirəm, güzdürəm, hər şey deyir. Yaxşıdır, öz qaydasında gedir. Nə gəmi tapılıb, ya da nə də ki, misal üçün, belə deyim, gəminin içində olan ləvazimatlar, heç bir şey tapılmıyıb da, yəni, gəminin özündə bərabər. Gələ, bu bağlı bir yeri orada da. Şöyə, sakit durun. Bağlı deyəndə presləmişik, ha? Sağa, sağa, sağa.